Bizə kim müraciət edirsə, onu başımızdan etmək üçün Dövlət Məşğulluq Agentliyinə göndəririk. Məşğulluq da özü başından edir, çünki bilirik ki, orada yalandan hansısa qeyri-müəyyən iş təklif edirlər və adam işlə təmin olunmur. İşsizliyin sayı artmağa başlayır. Bunu Milli Məclisin deputatı Fazil Mustafa deyib. Bu mexanizmi biz necə canlandıra bilərik? Bu, o deməkdir ki, dövlət əli ilə iş yerinin açılması ideyası artıq absurddur. Özəl sektor, sahibkar bunu aça bilər. Sahibkarın önünü açmaq lazımdır ki, iş yeri açılsın. Vətəndaş işsizlikdən əziyyət çəkməsin. Deyirlər, adamlar işləmək istəmir. Hamı işləmək istəyir. İş yeri açsaz, yaxşı maaş versəz, hamı gedib işləyəcək deyə deputat bildirib.